Salam dostlar. Mənim sizə bu gün göstərdiyim tokenlər artacaq. Bu tokenləri link qoymuşam Telegramın yuxarısında. Oradan Binance borsasına qeyddən keçərək ola bilərsiniz. Dogecoin artacaq. 150 milyard pul yatırım olunacaq. Bu Telegramın qurucusu tərəfindən yaradılan bir coindir. Less coin artacaq. GNT artacaq. ADX artacaq. D. Dar Open Network artacaq. Scrate artacaq. OM artacaq. Bonex artacaq. Və Linera Network artacaq. Və sizə burada göstərmədiyim bir token var. Onun adı isə AMP-dır. AMP. Bu token artacaq. Ethereum Network üzərində olan tokendir. Nə qədər qiyməti aşağıdır, alın, saxlayın. 50 dollarlıq arsanız riskiniz 86 manat olacaq. Bu token artacaq. Ən azı bu 86 dollar, 50 dollarlıq arsanız mən sizə sürətli ala girək. Ticarət et düyməsinə basıram. Mən sizə onu izah edirəm. AMP tokenə daxil olaq. Burada yazaq yenə AMP token. 0 hələ ki ticarət üçün yerinə qoymuşam. AMP yazıram. AMP tokenə girirəm. Spot üzərində göstərirəm. AMP token harda yerləşir? Mən sizə spotda göstərirəm. AMP-a girdik. Al düyməsinə basıram. Hələ ki satda başa salıram. 50 dollarlıq alaq bu qədər token. Bunun qiyməti 22 sent olarsa, sizin 5000 dollar qazancınız olacaq. Yəni dostlar, 50 dollar məncə 4999 dollar qazanc əldə etdirəcək. Bu qədər dostlar. Sağ olun. Və linkdən qeyddən keçərək Binance borsasından almağı unutmayın.